Müğənni Nadir Qafarzadənin evinə oğru girib. Axşamazın məlumatına görə, sənətçi bu haqda bizim rəsim verilişində deyib. Sənətçi bildirib ki, hadisə avqustda baş verib. Hadisə yayda biz Nabranda olanda baş verib. Yığdığım pula heç vaxt baxmıram. Evdə xərclədiyimiz pul başqa olur, yığdığımız başqa. Oğlum İsveçrədən gəlmişdi. Ona söz vermişdim ki, universiteti bitirib qaydanda sənə maşın alacağım. Getdim pulu götürməyə, baxıram boğça yüngüldür. Əlimdən düşdü, gördüm boşdur. Deməli, pulu bütöv götürməyib. Biz şübhələnməyikdir, hər bağlamadan biraz çıxarıb. Birindən 20, birindən 30, birindən 3 dənə pul dartıb. Kimdirsə, yaxın adamımız idi. Pis hala düşdüm, qışqırdım. Yoldaşım dedi ki, pul cəhənnəm, sən dəli olursan. İllərlə yığdığımı itirməmə pis oluram. Utandım polisə şikayət etməyə. Dedim, birdən yaxın adamım olar. Yaxınımı polisə necə verim? Hadisə avqust ayında olub. İlk dəfədir bunu deyirəm.